Şəkidə yol qəzası baş verib, sürücü və sərnişin xəsarət alıb. Qara Məryəm İsmayıllı Şəki avtomobil yolunda Şəkinin Oraban kəndindən keçən hissəsində avtomobil qəzası baş verib. Şəki rayon sakini 31 yaşlı Nicat Hacı Hüseynovun idarə etdiyi Kia markalı avtomobil yoldan çıxaraq aşıb. Nəticədə sürücü və avtomobildə olan sərnişin rayon sakini 26 yaşlı Pərvanə Güləhmədova müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hər iki yaralı təcili tibbi yardım briqadasının köməyi ilə Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hazırda müalicələri davam etdirilir. Baş vermiş yol qəzası ilə bağlı araşdırma başlanılıb.